ildir yayınçıyam, birinci səfərdə 1 milyon tıklama görmüşəm. Mən tayindən sonra necə bədbəxt ola bilərəm? Bəs nə? Kofe qutarmadı. Yox. Ne yazmışsınız? Falaközün tutun belə gözəl insan olar. Falaközün tutun belə gözəl insan olar. Osman bəy, mən sizə dedim, narahat olmayın, çox özünüzü naqruskə salmayın. Necə bilirsiniz, elə yazın, mən tərcümə eləyəcəm bir təhər. Amma ta belə də deməmişdim. Yüzə bir təhər oluram, oxuya bilmirəm, əziyyət çəkirəm burada, qardaş. Səni bir vaxtlarım var idi, TikTok'u patladırdın, nə oldu sana? Osman məni neçə ildir izləyirmiş, maşallah, maşallah. Osman kişi, yaşınızı, pensiyanınızı deyəsəm, mənim yayınımda almışsınız siz də o birlər kimi. Maşallah, maşallah. Bəs neçə ildir məni izləyirsinizsə də niyə bir əlinizi qolunuzu içirmək? Belə şey mi olar, belə şey mi olar? Bu kişi pensiyasına mənim yayınımda çıxıbdır. Bu boyutda vaxtı hələ yazmağı yavaş-yavaş öyrənir. Pensiya çıxmısınız Osman bəy? Çıxmısınız pensiya, heç olmazsa, çıxmamış olmaz, 75 yaşı var. Pensiya yaşı neçə yaşdır ki? 60 deyil, 60'a salmayıblar, ay uşaqlar, yoxsa necə? Mənə dedilər, elə bir aşağı salıblar, sevinmişəm ki, cəhənnəm, yenə heç olmasa. Mənim vaxtıma kimi qalxar da, baxma. Mən pensiya da almayacağım, dövlət işində işləmirəm ama. Haydi, oradan da bəxtim gətirmədiyi mənim. Qocalanda mən nə iş görəcəm? Yaxşı peraşki pişirə bilirəm. Kutab pişirə bilirəm. Ona kimi də kutab moddan düşməsə, qoy görüm. Nəysə, bir iş tapacam axır ki. Öləndən sonra pensiya vacib, nə pensiya? Hələm sağsız axı, sağsız hələ. İmkan verin də, nə oldu mənə çatan kimi tez tələsik hazırlaşırsınız getməyə? İndiyənə kimi yadınıza düşmürdü. Pensiyanın kartı lazımdır. Hə, qocam Osman kişi onsuz da arvad zadda yoxdur deyə çıxıb gedib neyinir? Ay Osman qardaş, ay Osman əmi. Siz onsuz da arvad da göndərmişsiniz, çıxıb gedib. Pulu hara xərcləyəcəksiniz? Çox uşaq ol, pensiya. Ərə get, çox uşaqlı ol, pensiya. O uşağı kim saxlayacaq? Kim saxlayacaq bala? Sosial yardım alacaq. Mən heç inan Allaha Alıbəyin şeylərini də verməyəcəklər. Şəkillərini ki, ala bax bir. O vaxtı belə kişi olub. Mən heç nə verməyəcəklər. Nə sosial yardım? O vaxtları bizi qəbul edən yazıq. Gözəl cümlələr qurur. Öz aramızda necə məntiqli, necə belə düşündürən. Çox maraqlı. Osman kişi 75 yaşına boş yerə gəlməmişsiniz. Gizə qismət olmayacaq. Gizə qismət olmayacaq. Demək istəyir ki, yəni sizə qismət olmayacaq. Olsaydı şaşardıq. Niyə ölmürsən? Aha. Gözəl sualdı, mənalı düşündürdü biraz bu sual məni. Fikirləşirəm ki, səndən qabaq gedərəm. Səni kim belə doyunca ağlayar, sinəsini döyüb, ayağını yerə çırpa-çırpa, Mahir, getdi deyib, üzünü başını yolan kim olar? Mən sırf dostlarımın məclislərində yaxşı iştirak eləyim deyə qurban olduğumdan xahiş eləmişəm ki, axıra salsın məni. Axıra salsın ki, mən bütün hamısının məclisini necə lazımdır. Təbii ki, başda qozlu halvam olmaq şərti ilə siz özünüz bilirsiniz mənim əl qabiliyyətimi, necə gözəl halva bişirə bilirəm, necə gözəl ağı deyə bilirəm, necə gözəl saç-baş yolub qışqıra bilirəm qardaş deyə. Ona görə narahat olmayın, Mahir bəy. Siz getmədən mən getməyəcəm. Belə rahatlıqla gedə bilərsiniz, gözünüz arxada qalmasın. Bir dənə işi qoymayacağım, yad adam eləsin. Hamısını evinizin içindəkiləri elətdirəcəm. Heç narahat olmayın. Gecə gündüz yatmız dursun onun uşaq doğma olarqa. Gözəl cümlə idi Osman bəy. Allah sizdən razı olsun, Allah sizə kömək olsun, Allah sizə yar və yardım olsun inşallah. Baxım görün burada kim var? Murad Aybrat mahnı oxuyandır, onu deyirəm kimi deyirsən.
fikir versiz cümlələr necə bir-birini tamamlayır. Biz bilirik ki, bu kişi nədən danışmaq istəyir, bilirsiniz də. Yəni yaşlı başlı insanlar həmişə müdrik insanlar olur. Ağzında pişirdir, sözü çıxardır. Bu kişi də qaz sönüb deyə pişirə bilmir. Hələ ki belə bir təhər çətinlik çəkir, eybi yox. Amma eybi yox. Canımız sağ olsun, nə olacaq? Bu qızı harda görmüşəm? Aliyev, çox yerdə görə bilərsən məni, məsəl üçün. Birinci yuxudan başlayaq. Mahir bəy qardaşımızdır, İraqlı olsun. Belə sənin görmən arvadına həsrət qalır sana. Mahir bənə elə gözəl insandır. Elə gözəl insandır. İlahi pərverdiyarı. Deyirəm ay Allah. Sən mənim qonum qonşumda düşmənlərimin ömründən al, bitkə ver buna. Bax, o dərəcədə hörmət elədiyim gözəl insan, şəxsiyyət, mənlik, hamısı bunlardır. Deyəcəkdim, amma deyə bilmirəm, bığatır deyə. Bir dənə uşağı saxlamağı onun üçün saxlasın. Yəni, tarixlə inanmırsan, yəni belə cümlə, inanmıram ki, belə mənəm deyən yazıçılar, şairlər, nə bilim, din xadimləri, heç kim belə cümlə qurmur. Osman kişi, Allah sənə ömür versin. Nə qədər istəyirsən, o qədər ömür versin. Ay sənə. Görürsünüz siz Allah, görürsünüz, yaş öz işini görür ha. Gör nə qədər müdrik insandır. Buna quzu kəsim mən. Bir dənə uşağın oldu bəsdir. Ay sağ ol, Allah alqışlı. Osman kişi, Mahir öpür sizi Mahir. Axır ki bir cümləni bizim dilimizdə yazdınız və biz bunu başa düşdük. Allah sizdən razı olsun. Mən nə qədər sevinirəm, amma sevindiyimdən bilmirəm neyiniyəm. Fikir verdiniz necə cümləni düzgün yazdı. Deyirəm da bu kişidən yoxdur da, bir dənədir. Varsa da yoxsa da Osman kişidir. Osman yazın, hamınız qabağına ürək qoyun. Tez uşaqlar. Osman yazın, qabağına ürək qoyun, kişini həvəsləndirin. Tez olun, həvəsləndirin, kişiyə motivasiya verin. Motivasiya verin, bir dənə də evləndirək. Qız axtarıq Osman bəyə. Varsa da içinizdə canından bezən gözəl insanlar, gözəl xanımlarımız. Varsa da bir dənə xahiş edirəm, yazın. Bizim Osman bəyin 75-cə yaşı var. Cavan gülü çiçəyi hamısı burnundadır. Kişini evləndirək. Biz sıvaba bataq heç olmasa, bəlkə indi Allahın köməkliyi biz onu evləndirdiyimizə görə ürəyə açılar. Sevindiyindən bizə də bir görün baxımdan zatdan eləyər. Aleykum salam, xoş gəlmisiniz. Necəsiz? Biz çox yaxşıyıq. Hal-hazırda biz burada xeyir işlə məşğuluq. 75 yaşında. Evləndirməyə çalışırıq. Siz tərəfdə var elə bir adam? Neysən, biz tərəfi neysən? Bizdə evdə işte, qovumda işim yoxdur. 42 yaşım var, onsa mənə də burada deyirlər evlən. Yeməyə pişirirəm, hamısını özümü. Gör məndən evlənirsə, candan başla.